Basimə, maşallah, namxuda 80 yaşın astanasındakı adam oxşamırsınız. Bax, nədir sizi belə cavan saxlayan? Amma illər deyir ki, 2 ildən sonra Vasif müəllimin 80 yaş olacaq. Bilirsiniz, siz sualınıza cavab vermək üçün mən gərək 40-cı illərə keçəm müharibə illərini. Necə oldu sizin mənə bu sualı verdiniz, özüm təəccüblənirəm. Mənim 2 yaşım vardı, gözlərim möhkəm ağrıyırdı. İçəri şəhərdə yaşayırdıq onda. Daha Bakıda yaxşı da pulumuz vardı, atam yaxşı qazanırdı. Bakıda da çox məşhur həkimlər qalmışdı. Gözümə baxırdılar, gözlərim düzəlmirdi. Sonra Yaşıl teatr var ya hindi. Orada göz xəstəxanası xanımız var. Hindi də durub o xəstəxana. O aparırdı mənə anam içəri şəhərdə hər gün. Ora dərman alırdı. Aylarla gözlərim düzəlmirdi. Qonum-qonşu da deyirdi ki, ay səhər yaxın mənim anama. Götür Vasifi uşağı aparmayı Mövsüm ağanın ziyarətinə, evinə. Qoy bir baxsın da bəlkə köməyi deydi də. Atam da deyirdi ki, ay səhər yaxın nə bağlı oraya gedəsən, o evə, o qapıya gedəsən. NKVD güdür, evimizi yıxarsan, qonum qardaşımızı sürkün eləyərlər içəri şəhərdən. Niyə ziyarətə getmək olmazdı? Mövsüm ağanın evi güdürdülər NKVD. Bilirsiniz, o vaxtda çox adam tutulmuşdu, yatırımcı kimi güllələyirdilər o vaxtı, qoymurdular. Ancaq mənim anam dindar qadın olub Çarşayda, Kəlğayda. Gecə vaxtı gəlir Batı ilə danışır əvvəl, Mövsüm ağanın başı. O da deyir ki, axşam gəl, gecə heç kim görməsin. Mənim anam da gecə götürür, mənə bürüyür ədiyala. İçəri şəhərin geniş küçəsi var, kiçik qala küçəsi. Ən geniş, o küçələrlə yox ha. Ən dar küçələri ilə gedib çıxır evə, ora. Sağlar mənə içəri, başçı bizi qarşılayır. Mənim Mövsüm ağada belə yatır əllərə də. Mən bunların üçün yazmışam, ne bilirsiniz? Hə, tutur mənim başımdan öp, öp. Ətağa deyərdi, ətağanın əllərini. Mən də ki, onun əllərini öpərdim, bilirsiniz. İnanın mənə, ay yarım, 2 ay keçdi, mənim gözlərim düzəldi. Hindi hamısı deyirdi ki, ay Vasif, qonum qardaş, hələ axsaqqallar da elə deyirlər ki, sən hamısından çox yaşayacaqsən. Yaman xanım, təsəvvür elə bu cümlə, mən uşaq idim, mamurların hamısı mənə deyirlər, anam atam, böyə-böyə danışırlar. Elə oldu ki, 56-cı ildə atam rəhmətə getdi, 59-da anam rəhmətə getdi. Allah rəhmət eləsin. Sonra Arif Babayev rəhmətə getdi, 54 yaşında. Sizin qardaşınız. Bə, qardaşım. Sonra Akif qardaşım, o da getdi rəhmətə. Sonra ondan kişiyi də, biz 5 qardaş olduq. 3-cü qardaş da rəhmətə getdi. Sonra məndən kiçik qardaşım vardı, Azər. O da televiziyada işləyirdi, xəbərlərin rejissoru idi. O da rəhmətə getdi, mən tək qalmışım. Tək qalmışsınız. Bilirsiniz, hindi mən Allaha inanım, ya yox. Əlbəttə inanmalıyıq. Bir Mövsüm ağanın məndə energetikası var. Allah sizə uzun ömür versin. Odur ki, mənə ola bilər yaşım gəndə. İnşallah yaşayarsınız. Bax, bu 78 yaşı mümkün olanları həyata keçirmək baxımından necə dəyərləndirirsiniz? Bax, arzularınızı bu 78 yaşın içərisinə sığışdıra bildinizmi, yoxsa hələ qalırmı? Bilirsiniz, arzularım çoxdur, ancaq şərait yoxdur indi. İndi bilirsiniz, çətindir. Mən 43 film çəkmişəm. Özü də, inanın mənə, Azərbaycanda hələ o mükafat daha alan olmayıb. Mənə SSR jurnalistlərin baş mükafatını almışam kinofestivallarda. Grand Prix-ni almışam Sovet vaxtı. Heç kimdə yox idi. 79-cu ildə, 2 ildən sonra Dapos filmi, İstintak filmi aldı həmin o elə mükafatı. Mən çox filmlər çəkmişəm. Mən baxmışam sizin o filmatekanıza. Çox maraqlı sənətli filmləriniz bəli, var. Bəli, çoxdur, çoxdur. Bax, adətən rejissorlar qaçırlar bədii filmlərin arxasınca. Bəli. Orada daha çox yüksəliş var, orada adsan var. Sənətli filmlərin, mən özüm də sənətli filmlərim var bir neçə dənə. Bilirəm ki, sənətli filmlərin belə məhdud tamaşaçısı olur. Hər adam o sənətli filmin marağında olmur. Bax, nə cəlb elədi sizi bu sənətli filmə maraq göstərdiniz belə? Niyə bədii film yox bir rejissor üçün, sənətli film? O sənədli filmi mənə qardaşım Arif təklif elədi ki, sən elə sənədli filmlər çək yavaş-yavaş. Mən də elə sənədli filmlərlə məşğul. Ancaq birinci filmim mənim 20 dağlı filmim olub, Sahil Bağı adında. Orada Afreli Sənani baş rolda oynayır. Bir də Kemal Qasımov var, məşhur arxitektordur indi. O var ikisi, qızla oğlan. Bir oğlan qızı axtarır, axırda tapır. Belə bir finaldir. Ondan sonra keçmişəm sənədli filmlərə. Özə filmlərin də çoxdur, elə bizim Ulu Öndərlə də bağlıdır. 9-cu 5 illik 5 dənə film.
10-cu 5 illik 5 tane film. 11-ci 5 illik 2 tane film. 82-ci ildə noyabrında getdi Moskvaya Politbüronun üzvü oldu. Ulandar Göydər Əliyev. Sonra oldu Nazirlər Sovetinin 1-ci mavini. Mən başladım verilişlərlə məşğul olmaqlar bu belə. Sizin həyatınızın mühüm bir hissəsi ilə Heydər Əliyevlə bağlı olub. Mən Heydər Əliyevin salnaməsini yaradanam. İndi ağ-qara kadrlar görsün televizyonda. Onun əksəriyyəti bəlkə mənim filmlərindəndir. O 9-cu, 10-cu, 5-liklər filmlər. Bəs yadınızda qalan, maraqla işlədiyiniz hansı sənətli filminiz var? Məncə bu olmalıdır Kərim Kərimovla bağlı bir film. Xeyr, bilirsiniz, bu belə sənaye filmdir də, promışlıq filmə. Baykanovda da olmuşam, Kərəm sonra bütün Rusiyanı gezmişəm. Həştraxana qədər də, Murmanskaya qədər Kərim Kərimovla. Orada kosmosla bağlı məsələlər var idi, oraya da çəkmişəm, eləmişəm. Ancaq mənim ən belə xoşuma gələn film Xuraman filmidir. Ağdamda Zeynin adına kolxozun sədri olub, sosialist sənaye qəhrəmanıdır. Bəli, Xuraman. Xuraman Abbasova. Onun haqqında 40 dağlı film çəkdim. Nə idi orada maraqlı olan, sizə maraqlı gələn? Maraqlı prosesin özü, o işləmi, qəhrəman xanın özü mənə çox maraqlıdır. 79-cu ildə Ümum İttifaq Festivalı oldu. Deyirəm də bayaqlar, o festivallara qədər Grand Prix, böyük mükafat Azərbaycan bir dənə də bədii filmdə nə sənədi alınmamışdı. O filmə Grand Prix mükafatı verdilər. Azərbaycanın tarixində ilk Grand Prix filmdir. Ona görə mənə o daha başı gəlib, belə sevinç duymuşam. Kərim Kərimovla mən 2 dənə film eləmişəm. Kərim Kərimovla da heç kim tanımırdı. Ancaq Bakıdan bir televizor baxanda gördük ki, bir nəfər general formasında kosmonavtları səmaya yola salır və gələndə qarşılıq oyarı Şəstad Veyləmlə. Bilirsiniz, o kişinin də, insanın da xüsusi bir şəkil, səsi var idi. Tək bizdə yox, ha, Rusiyyətdə də təəccüblənirlərdir ki, nə səsdir belə. Ya Sevr Asiyyəti, Şimali Asiyyəti nümayəndəsidir, ya Ərmənidir, ya Gürcüdür, bilirsiniz. Mən də ki, Moskvaya tez-tez gedib gəlirdim, uşaqların yerində də öz filmlərində apavada təhvil verirdim. Verilişlərimiz həmişə Moskvada. İlin ərzində 7 kərə Moskvaya gedib gələrdim, bilirsiniz. Orada uşaqlar vardı, Zaman Xəbərlər proqramı, Vremedən. Onlarla tanış edim, dedim ki, rübiyyətə, bu e-mail tutuda dostu, sizin ixtiyarınız var o gedməyədə, kosmonavtların yanına danışmağa, Baykanura. Bir ölgən özgözdə, qabıl ölgən var yoxsan kimdir də? Deyir, akınimini vazmoz, deyirlə, ona yaxınlaşmaq olmaz heç. Elə adamdır. Dedim, mən yaxşı da öldüm, hərdən bir vırırdım oranı, oturdum, ürəyimiz açılırdı. Elə oldu ki, bir aydan sonra mənə Bakıya zəng elədilər ki, öyrəndik. Bakıdandır. Bakıdandır Kərim Kərimov. Mən də sevindim ki, Azərbaycanlıdır. Dedim, Leonya, temizdir proşim, işe rast uzunay, kton panası. Ki, Bakıda çoxlu millətlər var, müxtəlif nümayəndələri var millətin. Gör, hanı kimlə, bir aydan sonra gəni mənə zəng elədi, gedmişdi kosmonavtları uzun çəkməyə. Zəng elədi mənə ki, on Azərbaycanlısı, müşdim qavarili, İskazəli müştə takoy rejissör iz Azərbaycan, o xoş van stresistə. Telefonun da verdi. Telefonla mənə telefonu dedi, mən də yazdım. Getdim kakrat komandirovka Moskvaya, oradan yığdım telefonumu. Gördüm bir an qadın, polkovnik Leontyev sluşuq. Mən özüm təəccübləndim, arvad polkovnik məndən nə? Что вы хотели? Deyəm ki, ya председател госкомиссии. А кто вы такой? Deyəm, я его земляк. Фамилия, имя, дедим, бір. Şikayət badaş deyir ki, qoxuşdu məni Kərim Kərimlə ondan danışdım. Bilirsiniz, o da mənə deyir, sabah səhər gəl evimizin qabağına, görüşək, söhbət edək. Hələ bağlı idi. Görüşdüm o ilə, gəldim Frunzinski nabirzində var, orada yaşayırdı. Marshallların binasıdır, hündü 20 mərtəbə. Düşdü aşağı, küçədə görüşdüm o ilə. Bir dənə şəkil də çəkdirdi, adyutantı çəkdi şəkilimizi. Azərbaycanlı olmağı ilə fəxr eləyirdim heç olmasa? Ba, o, Mənə deyirdi ki, daraqoy, ты не daraqoy, ты qəd мой любимец, ты qəd представитель моей нации. Evdə Quran oxuyurdu, əlində tesbih oynadı, evdə. Ancaq orada, dedi, Samuel Tanrı Azərbaycan kimi yazı qəvarıb. Azərbaycan dedi, yaxşı bilmirdi, hələ belə çətinliklə danışırdı. 46 il Bakıda olmamışdı da. Mən onu çəkdim, çəkdim, axıda getirdim, gəldim o Bakıya ilk dəfə. Son vaxtlar kompüterə mən tez-tez baxıram, bir Azərbaycanlı
kosmik dövlət yaradı. Bilirsiniz onu? Yox. Maraqlı olacaq, işləyəcəm sizdən. Görürsünüz. İqır Aşırbeyli. Qasudaxtı Asqardiya. Kompüterdə var. Familiyası adı Rauf oğlu. Azərbaycanlı. İndi bizimkilər yazdılar ki, bütün dünya yazdı ki, Rusiyanın ən güclü silahları hansıdır? S-300, S-400. 11 sazdatil et var Rusiya. Kompüterdə var, yazdı, tərcümə halı var. Şəkilləri də var orada. Uşağım da yoldaşım. Yoldaşı Yahudidir. Ancaq özü Azərbaycanlıdır. Və sizin ürəyinizdən yəqin ki, keçirdi ki, kaş mən gənc cavan olaydım. Yox, hələ bu yaşımda da. Bir film çəkərdim. Ləman xanım, mən cavanam bilirsiniz. Mən qocalmamışam, mən yaşa dolmuşam. Yox, mən bayaq siz pləkənləri qalxanda gördüm siz nə qədər cavansınız. Bəli, deməli 69-cu ildə Farman Salmanov, Azərbaycanlı, Şəmkirli balası, geoloq, Tümen vilayətində ilk dəfə Rusiyanın ən baş nefti yatağlarını aşkar edir. Fontan vurur nefti, bilirsiniz də? Bilirəm, bilirəm. Onun kimi hələ orada neft tapan olmayıb Rusiyalı. Azərbaycanlı olub. Bu yaxında onu abidə qoyublar. 3-4 yerdə Tümenin Samoflorda, Qorno Provinsində. Mən gedib onu çəkib getirib gəlmişdim, bilirsiniz? 70-ci ildə. Fəxr edirəm ki, onunla tanışıydım. Mənə bir dənə papaq bağışlamışdı. Onun şəkli var məndə. Canavar şəkli papaqdır belə. Təəccüblənirdilər Bakıda ki, bu nədir belə? Mənə Fərman Salmanov bağışlamışdı. 2003-cü ildə mən onu Moskvada səfirliyidə gördüm. Öpüşdü, qucaqlaşdı, mənə tanıdı. Əvvəl tanımırdı. Dedim ki, bu ne papaq upadarıdır. Ha, da, spaminayu. Sabahsın gəldim səfirliyə Moskvada, papaqı da giymişdim. Yadına düşdü papaq. Özü də 2005-də sonra rəhmətə getdi. Allah rəhmət eləsin. Allah sizin qardaşınız Arif Babayeva da rəhmət eləsin. Bizim ən yaxşı filmlərimizin, məsəl üçün Gün Keçdi filminin, İnsan Məskən Salır filminin rejissoru idi. Bəli. Bax, heç ürəyinizdə onun yolunu davam elətdirmək, belə daha yaxşı bədii film nümunələri yaratmaq keçdi ürəyinizdən? Heç vaxt elə fikrim olmayıb mənim ki, bədii filmlər çəkim. Mən tamaşalar da eləyə bilərdim ATV-də də. Baş rejissor idim. Sonra şirkətin bədii rəhbəri olmuşam mən, bilirsiniz? Vəzifəni də xüsusi mənə üçün açıblar o vaxtda, 91-ci ildə. Sözüm onda yox. Eləyə bilərdim, bədii tamaşalar datdadır. Olmayıb, imkan olmayıb, özüm dəlimək istəmişəm. Hələ sənədli filmlər, həmişə siyasi verilişlərlə məşğul olmuşam mən. Bəs bəyənmişsinizmi qardaşınızın yaradıcılığını? Valla, hamısı deyir ki, Gün Keçdi, onun sevimli filmlər. Mənə başqa filmlər də daha xoş gəlir. Məsələn? İnsan Məskən Salır filmi çox mənim xoşuma gəlir, belə müasir şəkildə çəkilən filmdir. Uşağın Son Gecəsi, Gün Keçdi də əla filmi, çətin filmdir. İki aktyor, saat yarım ekranda, bu beynəlxalq filmdir, bilirsiniz? Çox gözəl filmdir. Hər sənətkarı nəsib olmur elə film çəksin, yaratsın. Bəs niyə elə cavan rəhmətə getdi? 54 yaşayıb deyəsən səhv edin. Xəstə idi, uzun illərdir xəstə idi, şəkəri var idi. Bizim nəslində ümumiyyətlə xəstəlik, bu şəkər xəstəlik, mən özüm də şəkərəm. Mənim kiçik qardaşım şəkərdən rəhmətə gedib, qardaşlarım da şəkərdən gedib. Ancaq mən özüm saxlamışam da. Yox, siz maşallah çox yaxşısınız. Çox sağ olun, minnətdarım. İnşallah biz 2 ildən sonra sizin 80 yaşınızı, 80 yaşınızı çox yaxşı qeyd edəcəyik, Allah qoysa. Siz həm də 60-70-cilər nəslindənsiniz. Yəni, bax, bu dövrdən danışanda, Bakının bu həyatından danışanda, 60-cılardan danışanda çox belə bəlağətli sözlər istifadə edirlər. Həm o dövrü haqqında, həm o dövrün Bakısı haqqında. Siz necə xarakterizə eləyərsiniz, bax, o dövrü? Hələ müstəqillik dövrü də pis deyil, inanın mənə. Çox cəhətdən yaxşıdır ki, biz müstəqillik, millət özünü göstərir dünyada. Ancaq daxili mədəniyyət o vaxtlar daha güclü idi. O vaxtlar mən içəri şəhərdə böyümüşəm, oranın öz mədəniyyəti olub, bilirsiniz, öz münasibətləri olub, hörmət izzət olub, böyük kiçik biliblər, bilirsən, böyükə çox böyük hörmət olub, ata nə dedi, o deyil, ana nə dedi, o deyil, bilirsiniz. İndiki zamanda biraz problemli zamandır. Bir tərəfdən Qarabağ, bir tərəfdən inflasiyalar, ona görə vəziyyət gərgindir. Ancaq yaşayırıq da, yaşayırıq. Yaxşı cəhətlərimiz də çoxdur, bilirsiniz. O ki, Azərbaycanı bütün dünya tanıyır indi. Elçilər gəlirlər, gedirlər, xarici siyasətçilər gəlib gedirlər. Burada idman oyunları keçirilir, turistlər gəlib gedirlər. Mən İçəri Şəhərdə başdan-başa turistlərdir. Bütün dünyadan
Rusiyadan, Amerikadan, Fransadan, İsraildən, Ərəb dövlətlərindən məni sevindirir bunlar. Mən ünsiyyəti sevirəm insanlar arasında, bilirsiniz. İndi siz özünüz şəhər-şəhərdə yaşayırsınız bu dəqiqə? Mən şəhər-şəhərdə yaşamıram, qonmağım yaşayır. Ləman xan, inanın, mən demək olar iki gündən bir şəhər-şəhərdəyəm. Necə ki, şəhər-şəhər mənim üçün su kimi, hava kimi bir... Ağrı kimi bir şərait. Mən ona o qədər ürəkdən inanıram ki, çünki şəxsən mən içəri şəhərli deyiləm, amma həftədə bir dəfə gedirəm və həqiqətən də orada xüsusi zövq alıram içəri şəhərdən. Oranın tamam başqa bir aurası var. Mən bilsəydim ki, siz belə içəri şəhərlə maraqlanır. Mən yazılarım var içəri şəhər haqqında. Daha elə yazım da var ki, dəqiqsə də yeri dövür indi. Mən Mir Cəfər Bağırovla toqquşmuşam. Mənim yazılarımı oxuyanlar bilirlər. Hələ internetdə də var yazılar. Yəni, qəfildən uşağım ikinci sinifdə oxuyurdum, bilirsiniz. Toxuşmuşam, çeynil qabını sınıb, o vaxtı çeynil qablar vardı şüşəli. Belə yerdə çeynil dağılmırdı, niyə prolivayka deyirdilər rus dilində. Onda belə ruçqalar yox idi. O çeynil qabıdır ki, anam bağlamışdı sumqaya, mən də qaçırdım aşağıdan, kommunist küçəsindən, hindi Niyazi küçəsindən də yuxarı qaçırdım. Filarmoniyanın tünindən bir nəfərlə toxuşuram. Sağdan, soldan əlimdən tuturlar, mən də başlayıram ağlamağa. Bunun qabağı bilməm, nə idi, Macintoshdur, nə idi o vaxt deyirdilər. Çeynil də dağılıb, silirdi, sual-cavab başladı mələməyə. Sən kimsən, adın nədir? Mən də deyirəm ki, ağlı-ağlı, cüllüt. Cüllüt nədir? Sənin adın nədir? Mən də deyirəm ki, Vasif, familiyan nədir? Deyirəm, babayı, harada yaşayırsan? Krepis, içəri şəhərdə deyirəm, mən uşaq sayağı. Familiyam babayıvdir, atılın adınıdır, deyəm Həcə ağa, Həcə ağa. Əliyağa əmin var, mən də sevinirəm ki, tanıdı əmmi. Hə, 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 Əliyağa var, mənim əmindir, əmindir, əmindir. Hə, yaxşı, yaxşı, yaxşı. Ged evi, ged evi oğlum, ged, ged. Əncə qaçma, yıxılarsan. Mən də ağlaya-ağlaya gəlirəm evə, görürüm anam yanıb yıxarda, mən də həyətdə. O da başlayıb ki, hoppay oğlu, mənə deyir anam. Get cavabını ver, gəl də sənə döyüblər, get cavabını verməsən, evə qoymayacam səni, anam mənə deyir. Mən də deyəm, ana, yox, hadisəni danışıram, anam da nə başa düşür. Arif də oradan qışırır ki, bu nə danışır, ana, gəl içəri, gəl bura. Kimi nə böyle tutuq, nə olub sənə? Qonşu da gəlib, hadisəni də qonşulardan biri görsənir. Ay, Səriyyə xanım, ay, Səriyyə xanım, orada nəsə hadisə vermişdi, sənin oğlun bir nəfərlə söhbət edirdi orada, adamlar yığışmışlar. Mən də deyim ki, pis minin stonun üstündə, yazı stonun üstündə, Arifin stonun üstündə, onda tələbə edir, Cəfər Cəbalının şəkli var. Mən də deyəm, bu, bu kişidir. Hələ başa çıxmayan nə var, yox, ha, bilirsiniz? O da mənə bir şillə belə vurur, mənə bit, çoxdan ölüb o, sən kimsən, haradan tanıyırsan bunu? Keçirəm evimizə, başqa otağa, görürəm, Mir Cəfər Bal, həmin o kişinin şəkli atılır. Qışqıram, Arif, Arif, vatan, bu, budur, budur, budur. Bilirsiniz, onda ayrılırlar, anam da, tez atama zəng elər işə ki, tez evə gəl. Gəlir, atama danışıram, atam da əmmi zəng edir ki, tez gəl Əliyağa, hadisə başlayır. Harada işləyirdi atanız əmmiz? Atam mənim bazarkom idi. Bu pasaj var, indiki pasaj, restoran edirlər, qabaq o bazardı, böyük bazardı, mərkəzi bazardı, oran müdür idi. Atam ayaqla gələr evə, əmin də ki, maşınla, Azırtıvağın sədri idi mənim əmin. Qabaq Azırtıvaq çox möhkəm idarə idi. Represiyaya tuş gəlmədilər mi? İki ay evdə yaşamayıblar var. İşə gedirdilər, əncə evdə yaşamırdılar. Deməli, o vaxtda mən əmin danışıb, ey bunlar hamısı, mən uşaq idim, mənim yadında əminlə bağa gəlib gəlirdim, 75-ci ildə, 76-da. İşdən heç kim aparmırdı, evdən aparırdı. Ona görə bura iki ay evdə yaşamırdılar. Sonra əmin, Plenumların birində Əliyağa onu çağırır ki, Mir Cəfər, Əliyağa, Əliyağa, bir bura gəl. Deyir ki, Əliyağa, mən sənə qərdəşin oğluna tanış olmuşam. Deyir, ağa, bilirəm, ağa, çox sağ ol, bilirəm. Bura hamısı mən əmin danışım. Vasif mənim, deyir, insanlar ahıllaşanda həm də biraz uşaqlaşırlar. Bax, bu nə qədər düzgün fikirdir. Demək ki, mən uşaq xasiyyətim. Yox, soruşuram. Mən razıyam sizi. Soruşuram. Əla fikirdir. Yəni, deyirəm, bəlkə yalan söhbətdir. Çünki həqiqətən də indi o dövrü yaşamalısan ki, görəsən ki, doğrudan da uşaqlaşırsınız, hə? Məsələn, nədə göstərir özünü daha çox? Xasiyyətdə, xasiyyətdə. Əsas xasiyyətdir də.
Bilirsiniz, Arif də mənim kimi xasiyyətdir. Mən, daha doğrusu, mən Arif kimi xasiyyətdir. O da uşaq xasiyyəti, təmiz. Mənə deyir, vaxtı, sən çox saf oğlansan, belə istəyən və saf deyirəm, mən yaman bicam, sən belə hallar olur. Elə senarilər var ki, onları çəkəcək rejissorları görmürəm. Belə bir fikriniz var sizin. Bəli. Bunu Azərbaycanda nəzərdə tutursunuz, yoxsa Azərbaycandan kənarda, ümumiyyətlə Azərbaycanda yox, yaxşı rejissor var mı bax bugün? Yox, mən kənarı tuta bilmərəm. Özümüzdən danışırsınız. Bəli, Azərbaycandan. Mən, uzun illər Mədəniyyət Nazirliyində, orada komissiya vardı. Senarilər qəbul edən komissiya, o filmlər, senarilərini mən oxuyub keçirdim. 40 dənə, 45 dənə, 50 dənə senari idi. 4-5 nəfər idik. Mən gördüm ki, elə senarilər yazılırdı ki, axı bizdə belə rejissor yoxdur ki, bu filmi yerinə yetirsin də. Ona görə o məqaləni də qəzetdə böyük jurnalist gəlib yazmışdı mənim fikirlərimi. Həqiqi mənada hələ indi də rejissor yoxdur deməli də. 2-3 nəfər rejissor var. 60-cı illərdə, 50-ci illərin axırında çəkilən filmlərə hindi tamaşaçı Ləman xanım, Vasif, Azərd hamımız məmuniyyətlə baxırıq. Elə deyilmi? Əlbəttə. Niyə? O vaxtı senzura vaxtında elə filmlər çəkilirdi də. İndi biz deyirik, şedevrdir. Şərikli körük, hə? Nəsimi. Haçan çəkilib? Sovet dövründə çəkilib, senzura dövründə. İndi senzura yoxdur da. Nəyə çəkə bilmirlər? Deməli, imkanlar yoxdur bəlkə. Yox. Yox, mən, axı hökumət pul da vaxt avardı, ayırırdı da həmin o filmlərə. İldə 5 dənə, 10 dənə film çəkilirdi. Hani biz o filmlər, o çəkilən filmlər? Müstəqillik dövründə çəkilən filmlər haradadır biz? Hələ sənətli filmlərdə deyirəm mən, ha? Olmasın ki, mən elmi, popülər filmlərdə deyirəm mən. O vaxtı çəkilirdi, nağdı televiziya çəkib filmlər çəkirdi. Kinostudiya, kinoxronika, hamısı çəkirdi. Gül kimi də qəbul olunurdu ola. İndi də baxırsan, məmuniyyətlə baxırsan, Ləman xanım. Baxırsan, fikirləşirsən, axı, niyə indi çəkə bilmirlər? Nə fikirləşirsiniz Azərbaycan kinosu ilə bağlı? Gələcəyi yaxşıdır, gələcəyi parlaqdır, bilirsiniz. Bugünkü günü ilə bağlı nə deyirsiniz? Hindi bilirsiniz necədir, xaricdə oxuyanlar var. Avstraliyada kino məktəbini qıtaran Azərbaycanlı var, gəlib indi film başlayıb çəkməyə. İtaliyada oxuyan uşaqlar var, rejissuriya, dərs alırlar, gəlirlər. Müxtəlif dövr, indi ola bilər vaxt var, müddət var. Düzdür, birinci, ikinci filmdən heç kim bir rejissor açıla bilməz. Olar ki, yavaş-yavaş, bəlkə. Ümid var ki, açılmalıdır, belə ola bilməz. Nə qədər qələbələr qazanır, qızıl medallar qazanır. Adamın Allahı var, axı, Sovetlər dövründə SSR-i yığma komandasına yüngül atletikada bizdə idmançı yox idi. İndi Avropa çempionu var, yüngül atletikada. Ramin Quliyev, Avropa çempionu var. Futbolistlərimiz görürüz, Avropaya çıxırlar, futbolçularımız, valiskalarımız bizim. Xeyr, başqa Avropa oyunları oldu da Azərbaycanda. Narada qızıl medal, gümüş medal, gümüş medal qazaldı. Bunlar inkişafdan danışırdı. Axı, bura inkar eləmək olmaz da. Aydındır, ad gününüzü arada qeyd edəcəksiniz. Baxar, hələ, çatım var gülümlə. Bizimlə studiyada elədiniz belə baxanda. Bəli. Mənə xoş gəldi bir günlə. Belə görürəm ki, yaxşı başlamışsınız. Mən sizə baxıram, mən özüm informasiya sevən adamım. Necə, mən idarədə də işləyəndə, televiziyada, ASTV-də. Mən əvvəl televiziyada ASTV-də işləmişəm. Sonra MİR kampaniyasını açmışam Bakıda, direktor olmuşam. Sonra aparıb Moskvada Inter Azərbaycan kanalını hində var. O anda vitse prezidenti olmuşam. Biz sizə uzun ömür, can sağlığı. Bütün mərhələri keçmişəm. Uzun ömür, can sağlığı arzulayırıq sizə. Çox xoş oldu sizinlə söhbət eləmək. Sizə çox sağ olun deyirəm. Allah sizə uzun ömür versin. Sağ olun. Sağ olun.